Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynürə. Fincandakı ilik çayı qızdırmaq üçün adətən onun üzərinə bir qədər qaynar su əlavə edirik. Bu zaman ilik çay ilə qaynar suyun temperaturları tarazlaşana qədər onlar arasında istilik mübadiləsi baş verir. Mayələrin daxili enerjiləri dəyişir. Belə bir sual ortaya çıxır. İstilik mübadiləsi zamanı fincandakı çay və suyun daxili enerjisi necə dəyişir? Hansı mayının daxili enerjisi azalır, hansının daxili enerjisi artır? Mayının daxili enerjisinin nə qədər artdığı və ya nə qədər azaldığını təyin etmək olarmı? İstilik vermə zamanı cismin daxili enerjisinin artdığı və ya azaldığı hissəsinə istilik miqdarı deyilir. Elə bugünkü dərsimiz də istilik miqdarı ilə bağlıdır. İstilik miqdarı istilik vermə prosesində cismin aldığı və ya verdiyi enerjidir. İstilik miqdarı Q hərfi ilə işarə olunur. Beynəlxalq sistemdə vahidi joule-dur. İstilik miqdarının hesablanmasını öyrənmək üçün onun hansı kəmiyyətlərdən asılı olduğunu öyrənək. İstilik miqdarı asılıdır. 1. Cismin temperaturunun dəyişməsindən. 2. Cismin kütləsindən. 3. Cismin hazırlandığı maddənin növündən. İstilik miqdarının bu kəmiyyətlərdən necə asılı olduğunu araşdıraq. Çaynikdəki suyun ilıq olmasını istəyiriksə, onu çox qızdırmamalıyıq. Suyun isti olması üçün isə uzun müddət qızdırmalı, ona daha çox istilik verməliyik. Deməli, suyun temperaturunun daha çox dəyişməsini istəyiriksə, ona verilən istilik miqdarı çox olmalıdır. Soyma prosesi də eyni gedir. Suyun soyma dərəcəsi nə qədər çox olarsa, onun ətrafdakı cisimlərə verdiyi istilik miqdarı da çox olar. Deməli, istilik miqdarı cismin temperaturunun dəyişməsindən asılıdır. Cisim qızarkən aldığı istilik miqdarı və ya soyuyarkən verdiyi istilik miqdarı haqqında fikir söyləmək üçün onun temperaturunun neçə dərəcə artdığı və azaldığını bilmək kifayət deyil. Doğrudan da əl vurmaq mümkün olmayan isti ütü soyuq otağı qızdıra bilmir. Halbuki isti soba və ya temperaturu 60 dərəcəyə yaxın olan su ilə qızdırıcı batareya otağı çox yaxşı qızdıra bilir. Hamımız su qızdırmışıq və bizə yaxşı məlumdur ki, su ilə dolu çayniki qızdırmaq üçün tələb olunan istilik, yarım çaynik suyu qızdırmaq üçün tələb olunan istilikdən çox olmalıdır. Bunu təcrübə ilə araşdıraq. Araşdırmanın adı belədir. İstilik miqdarı kütlədən necə asılıdır? Təcizat. Elektrik plitəsi, yastı alüminium qab, təxminən 18-24 cm diametrli. Laboratoriya stəkanı 2 ədəd 150 qramlıq. Su, təxminən 2 litr. Laboratoriya termometri 2 ədəd. Və menzurka. İşin gedişi. 1. Stəkanlardan birinə 100 qram, digərinə 50 qram su töküb alüminium qabda yerləşdirək. Sonra isə alüminium qaba birinci stəkandakı mayının səviyyəsindən azca yuxarı olmaqla su töküb elektrik plitəsinin üzərinə qoyaq. 2. Termometrləri stəkanlara daxil edib bir dəqiqə gözlədikdən sonra suların ilkin temperaturunu qeyd edək. 50 qram suyun temperaturu 20 dərəcə selsi, 100 qram suyun temperaturu 20 dərəcə selsidir. Göründüyü kimi onlar eynidir. 3. Qızdırıcını işə salıb və stəkanlardakı suyu su vannasında qızdırmağa başlayaq. 5 dəqiqə gözləyib və stəkanlardakı termometrlərin göstəricilərini qeyd edək. 50 qram suyun temperaturu 40 dərəcə selsi, 100 qram suyun temperaturu isə 35 dərəcə selsiyə qalxmışdır. Nəticə, hər iki stəkana eyni vaxtda eyni istilik miqdarı verdik. Bu zaman nə müşahidə olundu? Eyni vaxtda stəkanlardakı sular eyni miqdarda istilik almalarına baxmayaraq, böyük kütləli su kiçik kütləli suya nəzərən daha az qızır. Verilən cismi müəyyən temperatura qədər qızdırmaq üçün tələb olunan istilik miqdarı bu cismin kütləsindən asılıdır. Böyük kütləli cismə daha çox istilik miqdarı vermək lazımdır. Əks prosesdə də bu qanuna uyğunluq var. Cisim soyuyarkən ətrafa verdiyi istilik miqdarı cismin kütləsindən asılıdır. Cismin kütləsi çox olduqda ətraf mühitə verdiyi istilik miqdarı da çox olur. Məsələn, kərpiç sobanın kütləsi böyük olduqca onun otağa verdiyi istilik də çox olur. Qızdırıcı batareyanın seksiyaları çox olduqca otağı daha yaxşı qızdırır. İndi isə istilik miqdarının cismin hazırlandığı maddənin növündən asılı olduğunu öyrənək. Araşdırma 2. İstilik miqdarı cismin materialından asılıdır. Təcizat, elektrik plitəsi, yastı alüminium qab, laboratoriya stəkanı 2 ədəd 150 qramlıq, su təxminən 2 litr, bitki yağı təxminən 100 qram, laboratoriya termometri 2 ədəd, menzurka. İşin gedişi, stəkanlardan birinə 100 qram su, digərinə 100 qram bitki yağı töküb, birinci araşdırmada olduğu kimi
alüminium qabda yerləşdirək. Termometrləri stəkanlara daxil edib, bir dəqiqə gözləyək və mayələrin ilk temperaturunu qeyd edək. 100 qram suyun ilkin temperaturu 20 dərəcə Selsi, 100 qram bitki yağının ilkin temperaturu 20 dərəcə Selsi. Göründüyü kimi onlar eynidir. Qızdırıcını işə salıb stəkanlardakı mayələri qızdırmağa başlayaq. 5 dəqiqə sonra termometrlərin göstəricilərini qeyd edək. 100 qram suyun temperaturu 30 dərəcə Selsiyə qalxıb, 100 qram bitki yağının temperaturu isə artıq 45 dərəcə Selsidir. Eksperimentdə hər iki stəkana eyni miqdarda istilik miqdarı verildi. Nə müşahidə etdik? Yağ suya nisbətən daha tez qızdı. Suyun temperaturunun yağın temperaturu ilə eyni olması üçün ona əlavə istilik vermək lazımdır. Verilən mayələri müəyyən temperatura qədər qızdırmaq üçün ona verilən istilik miqdarı nədən asılı oldu? Cismi qızdırmaq üçün ona verilən istiliyin miqdarı cismin hazırlandığı maddədən asılıdır. Beləliklə, biz bugün istilik miqdarı adlanan kəmiyyətlə tanış olduq. İstilik miqdarı, istilik vermə zamanı cismin aldığı və yaxud verdiyi enerjinin miqdarıdır. İstilik miqdarı Q hərfi ilə işarə olunur. Vahidi 1 joule-dur. İstilik miqdarı asılıdır. Cismin temperaturunun dəyişməsindən, cismin kütləsindən və onun hazırlandığı maddənin növündən. Dərsimiz sona çatdı. Sağ olun.